Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün siz Abşeron rayon Masazır qəsəbəsində Masazırın ən gözəl ərazilərindən birində yerləşən, baxın, Masazır dairəsindən maksimum 400-500 metr aralıqda yerləşən belə bir kompleks şəkildə satışa çıxarmış evlərimizdən biri ilə sizi tanış edirəm. Qeyd edim ki, evimiz tam yaşayışlı bir evdir, sahibindən satılır və evimiz dolu əşyalıdır. Yəni, istəyən şəxs əşyalı və əşyasız da ala bilir. Qeyd edim ki, evimizdə 8-9 ay yaşayış olubdur və sənəd, paket sənəd olduğu üçün, kupça olduğu üçün evimiz ipotekaya da tam yararlıdır. Baxın, evimizin məhləsi bu şəkilində. Evimizə gələn yol birbaşa asfalt yoldur. Masazır dairəsinə çox yaxın bir ərazidə yerləşir. Həqiqətən avtobus dayanacağından maksimum 50 metr aralıqda yerləşər. Satışa çıxaracağım, üzr istəyirəm. Təqdim edəcəyimiz ev. Göstərim sizə, baxın, bu evimiz satışa çıxarılıb. Qeyd edim ki, evimiz 4 otaqdan ibarətdir, 2 mərtəbə. Və keçək evimizin iç təqdimatına. Evimizin həyət yanı sahəsini göstərirəm. Baxın, həyətinə rahatlıqla maşın daxil ola bilir. Evimizin kommunalları qaz, su, işıq, mərkəzi, kanalizasiya. Bu hissəsində də gördüyünüz kimi su bakı qoyulub, paltar sərmək üçün şərit, kombi sistemi burada quraşdırılıb. Bir daha göstərim belə. Və keçək sizi evimizin iç təqdimatı ilə. Tanış edim, qeyd edim ki, evimiz ipotekaya da tam yararlıdır. Yəni, paket sənədi var, torpağın çıxarışı, evimizin kupçası. Giriş qapısından içəri daxil olduqda üzbəz yerləşir ikinci mərtəbəyə qalxan pilləkənimiz. Solda yerləşir belə bir gözəl, geniş qonaq otağımız. Baxın, gördüyünüz mebellərin hər birisi 8-9 ayın mebelidir. Yəni, ev təzə alınanda alınıb evə. Yəni, qiymət razılaşma yolunda istəsəniz, mebellər də saxlanıla bilər razılaşma yolundan. Evimizin qiymətini açıqlayım sizə. Evimiz 68.500 manatla satışa çıxarılıb, real alıcılarımıza endirim də olunacaq. Qeyd edim ki, ipotekası hazır olan şəxslər evimizə tam şəkildə sahiblənə bilərlər. Və sanitar qovşağı göstərirəm sizə. Baxın, bütün aksesuarları qoyulub tam hazır. Gördüyünüz kimi, yəni heç bir xərc tələb etmir. Gir yaşa bir evdir. Mətbəxi göstərirəm sizə, baxın, mətbəx mebeli də yığılıb. Stolu, stulu, hər birisi. Paltar yuyanının soyuducusu. Və mətbəxdən çıxıb da pilləkənin altında belə bir Əmi, bu açılmadı. Qladovka, artıq əşyalarınızı yığmanız üçün belə bir geniş qladovkası var. Və keçək evimizin ikinci mərtəbəsi ilə tanış edim. Qeyd edim ki, ikinci mərtəbədə 3 yataq otağı və 1 sanitar qovşaqdan ibarətdir. İkinci mərtəbəyə qalxdıqda üzbəyüz yerləşir belə bir yataq otağımız gördüyünüz kimi. Geniş bir yataq otağı. Gördüyünüz kimi evimiz necə bir işıqlı evdir. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Əlavə olaraq, baxın, daha bir ikinci geniş yataq otağımız. Bu yataq otağımızın pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Və sonda üçüncü yataq otağımız. Bu yataq otağımızın ən üstün cəhətlərindən biri balkona çıxışı olmağıdır. Qeyd etdiyim kimi, evimiz Masazır dairəsinə birinci arazi marketə çox yaxın bir əraziyə yerləşir. Baxın, belə bir kompleks şəkilində evlərdir. Qiymət 68.500 manatla satışa çıxarılıb. O qiymətin içərisində mətbəx mebelidir, kombi sistemidir, hamam aksesuarlardır, bunlar qalacaq. Və gördüyünüz əşyalarınızı saxlamaq üçün isə əlavə qiymət, yəni razılaşma yolu ilə qeyd edim ki,
həmin əşyalar 8-9 ayın əşyalarıdır, yəni yeni əşyalardır. İkinci mərtəbənin sanitar qovşağı, gördüyünüz kimi bunların da, bu sanitar qovşağında bütün aksesuarları qoyulub, tam hazır. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın ki, paylaşılan elanları ilk siz izləyə biləsiniz.